Türkiyədə baş vermiş zəlzələ hadisəsi hər birimizi dərindən sarsdı. Hadisənin ilk günündən etibarən Naxçıvan Bankın bir çox əməkdaşı Türkiyəyə istər yardım, istər iyənə köçürmələri ilə dəstəyini davam etdirmişdir. Hazır ki, vəziyyətdə nəzərə alaraq Naxçıvan Bank kollektivi adından müxtəlif ehtiyac vasitələri, müxtəlif qida məhsullarından ibarət yardım qutularını göndərməyə davam edirik. Həmçinin qeyd etmək istərdim ki, Naxçıvan Bank üzərindən Türkiyəyə edilən iyənə köçürmələrində komissiya ləğv edilmişdir. Bununla birlikdə müştərilərimiz istənilən filialımıza yaxınlaşaraq qardaş respublikaya iyənə köçürmələrini sürətli, rahat və komissiyasız şəkildə həyata keçirə bilərlər. Həmçinin ümid edirik ki, bu zəlzələ hadisəsindən sonra yaşanmış bütün problemlər tezliklə aradan qalxar və prosesdə biz daima qardaş respublikanın yanındayıq. Zəlzələdə həyatını itirənlərə Allahdan rəhmət, yaralılara şəfa və ailələrinə səbir diləyirik.